Bakı Dövlət Universiteti və Birləşmiş Millətlər Təşkilatının Xarici Kosmos Məsələləri üzrə ofisi Beynəlxalq Kosmik Hava Təşəbbüsü Günəş, Kosmik Hava və Geosfer adlı beynəlxalq konferans keçirir. Konferans BMT-nin Xarici Kosmos Məsələləri üzrə ofisi və BDO-nun təşkilatçılığı, Global Navigasiya Peyk Sistemləri üzrə Beynəlxalq Komitə və ABŞ-ın Milli Aeronavtika və Kosmos İdarəsinin tərəfdaşlığı və dəstəyi ilə təşkil olunub. Beynəlxalq tədbirdə dünyanın 36 ölkəsindən tədqiqatçı alimlər iştirak edir. Konferansın açılış mərasimində çıxış edən BDO-nun rektoru Elçin Babayev qeyd edib ki, son illər Azərbaycanda kosmik tədqiqatların və kosmik sənayenin informasiya-kommunikasiya texnologiyalarının inkişafına xüsusi diqqət yetirilir. Hazırda bu sahə ölkə iqtisadiyyatının aparıcı istiqamətlərindən birinə çevrilib. 2018-ci ildə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev peyk vasitəsilə yerin məsafədən müşahidəsi xidmətlərinin inkişafına dair 2019-2022-ci illər üçün dövlət proqramını təsdiq edib. Bugün Qafqazda ilk və yeganə peyk operatoru olan Azərkosmos telekommunikasiya və geoloji kəşfiyyat peyk xidmətləri göstərir. Elm və Təhsil Naziri Emin Əmrullayev konferansın əhəmiyyətini qeyd edib, gələcəkdə ölkələrarası elm əlaqələrinin genişlənməsinə xidmət edəcəyini bildirib. ABŞ-ın Maryland Universitetinin professoru, kosmik tədqiqatlar sahəsində görkəmli alim, akademik Roald Sagdiyev, Azərbaycan Respublikasının Kosmik Agentliyinin İdarə Heyətinin sədri Saməddin Əsədov, BMT-nin Xarici Kosmos Məsələləri üzrə ofisinin nümayəndəsi Luc Sete-Pierre, NASA-nın nümayəndəsi Nat Gopalswamy və digərləri çıxışlarında beynəlxalq konferansın ölkədə kosmos sahəsinin inkişafı üçün geniş imkanlar açacağını, kosmik tədqiqatların və beynəlxalq əməkdaşlığın gücləndirilməsinə zəmin yaradacağını bildiriblər. Bugün Bakı şəhərində Birləşmiş Millətlər Təşkilatının Xarici Kosmos Məsələləri üzrə ofisi və Bakı Dövlət Universitetinin birgə təşkilatçılığı ilə çox mühüm bir əhəmiyyətli beynəlxalq tədbir işə başlayır. Günəş, Kosmik Hava və Geosfer adlı bu beynəlxalq tədbirin gözləntilər kifayət qədər çoxdur. Kosmik hava tətbiqləri son illər xüsusi əhəmiyyət kəsb etməkdədir. Bu, həm yer üzərindəki texnoloji, bioloji sistemlərə təsir, həm yer ətrafı fəzada fəaliyyət göstərən texnoloji sistemlərə təsirlərlə bağlı, həmçinin bu istiqamətdə aparılan elmi tədqiqat işlərinin koordinasiyası, bu sahədə yeni nəsil gənc tədqiqatçıların hazırlanması, həmçinin ölkələrdə çalışan, müxtəlif ölkələrdə çalışan alimlər arasında əlaqələrin qurulması və bu sahənin daha da inkişaf etdirilməsi ilə bağlı mühüm bir tədbir sayılə bilər. Kosmik hava şəraitinin bu sahəsi olduqca qeyri-adidir. Bu, müxtəlif sahələrdən olan peşəkarları, xüsusilə günəşi araşdıran astronomları, aerokosmik mühəndisləri, elmi texnologları və elektrik şəbəkələri kimi adi, çox ümumi yerüstü infrastrukturla məşğul olan bir çox insanı bir araya gətirir. Biz hamının cavab gözlədiyi mövzulardan danışacağıq. Məsələn, günəşdən göndərilən gücləndirilmiş radiasiyaya, atmosferin pozulmasına səbəb olan xoş olmayan siqnallardan. Bakıdakı görüş, yer kürəsinin bu arzu olunmaz kosmik hadisələrdən qorunmaq üçün ən yaxşı tədbirin nədən ibarət olması üzərində işləmək üçün bizi bir araya gətirir. Burada yüksək elmi iştirak səviyyəsi var və maraqlı nəticələr yarada bilər. Ən azından beynəlxalq qlobal əməkdaşlığı daha da gücləndirər. Mən çox şadam ki, Bakı Dövlət Universiteti konferansa ev sahibliyi edir və Birləşmiş Millətlər Təşkilatı bu seminara fantastik dəstək verib. Biz 35-dən çox ölkədən olan alimlərin bu seminarda iştirak etməsindən məmnunuq. Onlar kosmik havanın bütün insanlar üçün əhəmiyyətini nümayiş etdirəcəklər. Biz Beynəlxalq Kosmik Hava üzrə keçiriləcək konferansı təşkil etmək üçün buradayıq. Bu, 2009-cu ildən ofisimiz tərəfindən həyata keçirilən beynəlxalq proqramdır və bu seminarın əsas məqsədi alətlər və onların kosmik hava və data üçün necə istifadə oluna biləcəyi haqqında danışmaqdır. Biz kosmik havanı necə modelləşdirə bilərik və ən əsası, region ölkələri arasında necə məlumat mübadiləsi apara bilərik. Bu, təkcə Azərbaycanda deyil, həm də Azərbaycanın hüdudlarından kənarda olan ekspertlər və alimlər üçün faydalı olacaq. 30-dan çox ölkə kosmos havası və alətləri ilə bağlı öz layihələri və təşəbbüsləri haqqında danışmaq üçün burada təmsil olunur. Mən Çilidəki Bernardo O'Higgins Universitetində astronomiya mərkəzinin direktoruyam. Bəzi əməkdaşlıq və elmi hissələr, tələbə proqramları və bəzi kosmik mühəndislik mövzularını inkişaf etdirmək üçün buradayıq. Mənim Şamaxı Rəsədxanası Bakı Dövlət Universiteti ilə əməkdaşlığım var. Bu konferans bizim əməkdaşlığımızın bir hissəsidir və mən ümid edirəm ki, vaxtımı gözəl keçirəcəm.
Qeyd edilib ki, Azərbaycanın 2030-cu ilə qədər kosmik sahədəki fəaliyyətlərlə bağlı geniş sənədlər hazırlanır. Gələn il Bakıda Beynəlxalq Astronavtika Kongresi keçiriləcək. Konfransda əldə olunan nəticə və tövsiyələr BMT-nin Kosmosdan Dinc Məqsədlə İstifadə Komitəsinin hesabatı çərçivəsində BMT-nin Baş Assambleyasına təqdim olunacaq. Beynəlxalq konferans dünyanın müxtəlif ölkələrindən olan alim və mütəxəssislərin plenar, şifahi və poster mərzələrlə noyabrın 5-nə dək davam edəcək. Lalə Əhmədova, Emil Həsənzadə, Ziya Məhərrəmli, Nurdan Demir, Zeynəb Rızayeva, Sevinç Bağırova, Zahid İbrahimov, BDU Xəbər.